Sosial şəbəkələrdə virustan qorunmaq üçün insanların hər gün istifadə etdiyi tibbi maskalarda kiçik qurtların olması ilə bağlı məlumatlar yayılıb. Və bu məlumatlar insanlar arasında bir məyanalı qarşılanmayıb. Paylaşılan videoda iddia olunur ki, maska qaynar suya qoyulduqda daxilində olan xırda qurtlar səthə çıxır. Tibbi üzlə fəlsəfə doktoru Vüqar Cavadzadənin sözlərinə görə heç bir halda aptekdən alınmış maskanın üzərində qurd olmaz. Çünki maskada qurdun olması üçün orada əlverişli şərait olmalıdır. Maskalar istehsalan olan zaman bunlar istehsaldan sonra ultra bənövşə şüalarla şoalandırılır. Ondan daha sonra isə antiseptik məhlullarla işlənir. Antiseptik məhlullarla işlənən tibbi maskalarda heç vaxt hər hansı bir e, dediyiniz nanom qurdların yaşaması mümkün deyil. Orda onun yaşaması üçün qalması üçün bir mühit yoxdur. Maskalar da qidalı mütlədir ki, onlarda qurdlar artıb çoxalıb inkişaf eləsinlər. Vüqar Cavadzadə bildirib ki, maska meyvə deyil ki, üzərində qurt çoxalısın. O bu cür videoların çox güman ki, proqram vasitəsilə montaj olunduğunu da vurğulayıb. Nano sözü milyardda 1 deməkdir. Nano sözü əgər işlədirsə, o gözə görünməz bir kiçik bir hissəciktir. Yalnız bunu elektron mikroskop vasitəsilə baxmaq mümkündür. Onun üçün maskalarda qurdların olması barədə fikirlər tamamilə əsaslısızdır. Yayılan video görüntülər maskadan istifadə edən insanlar arasında çaşqınlıq yaradıb. Bəziləri bunun reytinq xətrinə qurulan piyar, bəziləri isə həqiqət adlandırır. Xatırladaq ki, oxşar videolar bir müddət əvvəl sosial şəbəkələrin Qazaxıstan və Almaniya segmentində də yayılıb. Lakin tezliklə bu ehtimalın həqiqətə uyğun olmadığı aydın olub. Odur ki, Moskaya şüpheylə yanaşıb biologma sayını artırmayaq. Nilofər Səlim, İsa İsmayilov, Space Xəbər. Bəli, bu maskalara